öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Rusiyalı jurnalist Valeriy Olinina Rus sülh məramlılarına Qarabağda yaşayan və müharibədə əri ölmüş erməni qadınlarla ailə qurmağı təklif edib. O, bu haqda təkliflərini özünün Telegram səhifəsində paylaşıb. Xanım jurnalist belə olacağı təqdirdə Rus sülh məramlılarının 4 il sonra da Qarabağda qalmaları üçün səbəb olacağını qeyd edib. Olininaya görə, əgər Rus sülh məramlıları əri müharibədə ölmüş erməni qadınlarla ailə qursalar, Qarabağ üçün Rusiya uğrunda mübarizə aparılmış kimi savaşa biləcəklər. Konstantin Zatulinin Sputnik Ermənistana müsahibəsini maraqla dinlədim. Mən aydındır ki, indi artsaqda əlləri öldürülmüş çoxlu gənc qadın var. Hesab edirəm ki, Rus əsgərləri onlarla evlənə, ailə qurub, uşaq dünyaya gətirə və bu torpaq üçün vətənləri kimi vuruşa bilərlər. Beləliklə, onların burada 4 ildən çox qalmasına səbəb yaranır. Bu, həm də imperiyanın yaranmasının təməli olar. Sülh məramlılıq gözəl missiyadır, lakin kifayət deyil. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.